Bakıda anadan olub. Hə, sonra gəldi elə bu işin dalıca getdi. Ondan sonra Çevikimdə polis Çevikinin xüsusi təyinatında işlədi, ona oraya qəbul oldu. Yəni öz işində, öz xidmətində idi. İşinə bir dəqiqə gecikməzdi. Yəni bax belə uşaq idi. Əvvəldən məlumat vermişdi, demişdi, ola bilsin 18-20-si çıxış olmalıdır. Yəni mən hazıram da, yəni gedəsiyəm. Zəng elədi ki, paltarlarımı da nə var, nə yatdan çıxan nə var, hazır qoyun, gəlirəm. Gəldi. Paltarlarını götürdü. Nə bilim, belə də bizi ilə sağollaşdı. Dedi, salamat qalın. Vallahi elə mən elə gördüm, ancaq gözləri doldu çıxanda gülə-gülə. Mən bıraxmadım əllərini. Dedim, amma hamı gedir, bəs mən getməliyim. Elə də getdi, bizi ilə sağollaşdı. Gecə belə bu xəbəri biz eşidəndə, yəni səhərə qədər oturdum, gözlədim, yoldaşım getdi, atası getdi. Ancaq hələ ki bir xəbər bilmədiyimizə səhərə qədər saat 6-da bu da deyişdi ki, belə şəhid olub. Qardaşına axır kəlməsi qardaşına yığmışdı, bizə çox dəyək eləmə. Bilirdi ki, mən, bizim də xəstəyim, yox, atası da xəstədir, mən də ürəyim biraz hamıdan mığiyyət olub, ailədən mığiyyət olub. Bax, belə bir axır kəlməsi bunu demişdi. Hələ bizim torpaq üçün böyümüşdü balam. Məzarlar sıra-sıra, başdaşları yan-bayan, bu torpaq doyuyur, saysız yiğit qəhrəman. Evdə hələ mən o paltarlarına yaxın gedə bilməmişəm. Hələ gedib paltarları mən aça bilməmişəm. Nə qoyub, necə qoyub, elə də durub. Yəni, yaxınlaşa bilmirəm bir o telefonun. Bir əlim ki, əlləri niyə, paltarı niyə, o telefondan gəldi. Onda laf pis oldu. Yenə də... Bizdə nişan, elə bir ki, bir üç ay idi, həy olmuşdu. Nişanı gözləyirdi ki, ad gününə, ad günündə nişanını eləyək. Ayın 20 sentyabrının 22-si ad günü idi, həm nişan günü idi. O nişan, hər şey hazır. Bütün xonçasını bağlamışıq, nə bilim. Yəni, yüngül işlərimiz qalmışdı ki, indi bu qayıdıb gələn kimi də işimizi görək, nişanımızı eləyək. Biz elə fikirləşirdik ki, bir... Yəni, nişanından sonra bir 2-3 ay daha belə hələ oturub toysa siyahısı tuturduq həyətdə. Gəldi ki, ata işi dayandırın. O bir onda pis oldu. Dedi ki, bəs mən gedəsiyəm. İş üzələ dayandırın da məni gözləyin. Gecə bir dəfə belə bir şey yazdı ki, nişanlısa məni gözləyin. Məni gözləyin da, yəni mən gəlim sonra. Biz dedik ki, bəlkə də belə də üzüyümüzü qoyaq. Sonra nişan eləyək, dedi, məni gözləyin. Dəfn olunan günündən 2 gün sonra nişan olacaqdı, bax belə. Məzarlar sıra-sıra, başdaşları yan-bayan, bu torpaq doyuyur, saysız yiğit qəhrəman. Aramız çox yaxşı, həm ata idi, həm qardaş idi, atabala idi, həm qardaş kimi. Həmişə razılıqla, yüksək səviyyədə, heç bir problemi olmayıb onun mənim üçün həyatdə. Nə qədər olub, kənardan bir qeyri-adi söz söhbəti olunub, həmişə yaxşı vəziyyətdə olub, hörmətli vəziyyəti olub. Heç bir məxvi adam idi, heç işdən gələrdi evə, evdə də iş haqqında bir söhbət eləməzdi. İşinə gedib gələrdi evinə, soruşanda da elə görərdin ki, başqa bir söhbət arada elədi ki, iş haqqında söhbət olmasın. Hər tərəfli idi, ünsiyyət lazım olanla ünsiyyəti də var idi, münasibəti də var idi. Özünün tərbiyəli, ciddi aparan uşaq idi. Planların bu idi ki, həyatın qurmalı idi.
İndi atabaları söhbətimiz de olmuşdu. Onu demək istəyirəm bir valideyn kimi ki, vətən sağ olsun. Xalqımızdan, anamızdan, bacımızdan, qardaşımızdan hamısından mühiyyət olmalıyıq. Bizim balalarımız, indi bizim yaşımız o dövrgidək. Lazım olsa yaxın ki, bizə də dəvət olunar. Ancaq hal-hazırda evlatlarımız da. Mən istəyirəm ki, Allah hamısının canı sağ eləsin. Sülh olsun. Əminəmanlıq olsun, hiç balalarımız da əziyyət çəkməsin.